şagirdlər. Bizim mövzumuz məsələ həlli zamanı oxuyub anlama adlanır. Əgər biz məsələni düzgün oxuyub anlamasaq, onu həll etməkdə çətinlik çəkərik. Məsələlərin həlli zamanı oxuyub anlama prosesi necə qurulmalıdır? Məsələnin həlli zamanı 4 əsas mərhələdən istifadə olunur. Oxuyub anlama, plan, həll, yoxlama. Hər hansı bir məsələni düzgün həll etmək üçün öncə onu diqqətlə oxumalı və düzgün anladığımıza əmin olmalıyıq. Oxuyub anlama mərhələsində oxu prosesi bitdikdən sonra bizə nə məlumdur sualına cavab axtarırıq. Məsələnin şərtində məlum olanları ayırmaq üçün onların altına göy rənglə xətt çəkirik. Bəs nəyi tapmalıyıq? Məsələnin sonunda soruşulan axtardığımız məlumatın altından isə qırmızı rənglə xətt çəkin. Növbəti hissədə, yəni plan mərhələsində, görəsən bu məsələni necə həll edə bilərik? Bu məsələni həll etmək üçün hansı üsulları seçməliyik? Kimi suallar verməklə məsələnin həlli üçün plan tərtib edirik. Məsələnin həlli üsullarından birini seçməklə işimizə davam edirik. Həll mərhələsində seçdiyimiz üsula uyğun olaraq həll edirik. Sonuncu mərhələdə isə mütləq həll prosesini yoxlayırıq. Gəlin bir nümunəyə diqqət yetirək. Aralarındakı məsafə 21 km olan iki məntəqədən eyni zamanda əks istiqamətlərdə sürətləri 72 km/s və 85 km/s olan iki avtomobil yola düşdü. 5 saatdan sonra avtomobillər arasında olan məsafə nə qədər olacaq? Bizə nə məlumdur? İki məntəqə arasında 21 km məsafənin olması, avtomobillərin sürətlərinin 72 və 85 km/s olması və onların 5 saat yolda olması. Nəyi tapmalıyıq? 5 saatdan sonra avtomobillər arasındakı məsafənin nə qədər olacağını. Məsələni sıxım çəkməklə həll edə bilərik. 72/5 bərabərdir 360. 85/5 bərabərdir 425. 360 üstəgəl 425 üstəgəl 21 bərabərdir 806 km. 806 kilometrlik yoldan iki məntəqə arasında qalan 21 kilometri çıxsaq və alınan nəticəni 785 kilometri 5-ə bölsək, 157 alınacaq ki, bu da iki avtomobilin sürətlərinin cəmini göstərir. Biz məsələ həlli zamanı oxuyub anlama prosesini daha düzgün aparmaq üçün hansı mərhələlərin olması haqqında danışdıq. Bu dəfəki mövzumuz bu qədər. Sağ olun, əziz şagirdlər.